Valla çok təəssüf ki, Azərbaycanda hüquq mühafizə orqanlarını imkan vermir siyasi rəhbərlik ki, onlar qanunla idarə olunsunlar, istəsələr belə. Onlardan siyasi sifarişlər verilib, tələb olunur ki, siyasi sifarişləri yerinə yetirsinlər. Amma bunu biz danışmışdıq əvvəllər. Hər halda 8 oktyabrda biz gördük ki, belə bir ən azı cəhd var ki, polis daha peşəkar davransın. Görünür, onlar da baxırlar, ən azı Rusiyaya baxırlar da yəqin ki, onlar üçün inanmıram ki, Avropa, Amerika örnək olsun. Amma çox güman ki, Rusiyanı hər zaman örnək kimi görüblər və Rusiyaya baxırlar ki, ya Rusiyada da siyasi hakimiyyətin dediyini eləyirlər, amma Azərbaycanda son illərdə olan açıq zorakılıq olmur demək olar ki və daha mədəni və peşəkar davranıb həmin o siyasi sifarişi yerinə yetirirlər. Onsuz da yenə də siyasi sifariş yerinə yetirilir. Ola bilsin ki, onun da təsiri var. Hər halda Azərbaycan polisində peşəkar olmağa bir can atım görmüşük. Axırıncı dəfə 8 oktyabrda, onlarla bizim sonuncu təmasımız 8 oktyabrda olub. Ona görə mümkündür ki, o proses davam edəsin. Davam etməyə də bilər. Biz indi onsuz da bu siyasi mübarizənin 26 ildir, polisin daha şiddətli, daha aqressiv olan vaxtlarında da keçirmişik, aksiyalarımız olub. Ona görə hətta əvvəlki zamanlara qayıtsalar belə bu bizim qərarlarımıza təsir eləmir. Amma açığı ehtimal var. Bu günləri Avropa Birliyi ilə ciddi bir danışıq prosesi var. Dünyanın gözü Azərbaycandadır. Azərbaycan hakimiyyəti bunu anlayır. Özünü elə aparır ki, anlamır. Amma anlayır ki, dünyanın gözündə neqativ görünmək nə deməkdir. Elə həmin Paşinyana əlavə materiallar vermək, əlavə ona üstünlüklər yaratmaq, ermənilərin bu barədə böyük bir beynəlxalq kampaniya aparmasına zəmin vermək nəyə lazımdır axı? Etmə, öz vətəndaşındır. Öz vətəndaşındır və bu vətəndaşınla mədəni rəftar elə. Mən açıq hiss edirəm ki, buna cəhdlər var. Mən gördüm ki, bu son deməli piketlə bağlı yayılmış videoların birində onu özləri hökumət yönümlü yönəltmişdilər onu. O səhnəni mən gördüm ki, polis o piketdə kiməsə su verirdi, özünü pis eləyən adama və onu yaymağa maraqları olmuşdu. Yəni, onların da ehtiyacı var ki, Azərbaycan polisinin imicini müsbətə dəyişsinlər. Bacarı olarsa dəyişsinlər. Xalq orada olacaq. Xalq kimdir? Polis kimdir? Bir millətin övladlarıdır. Onları bir hakimiyyəti zəbt eləmiş bir qrup adam. Onlar ki, milyonları, milyardları mənimsəyirlər. Sonra da gedirlər o Yunanıstan kurortlarında 19 gün 2 milyon avroya istirahət edirlər. Nə bilim, milyonluq maşınlarda gəzirlər. Dünyanın hər yerində villalar alırlar. Tutaq ki, 2 milyon yarımlıq saatlar taxırlar. Həmin o quldurlar, bir dəstə quldur, bu boyda polisi özünün girovuna çevirir. Yox, sən gedib xalqla üz-göz olmalısan, nəyə görə? Flənkəs qoy, rahat qoy, milyonları mənimsəsin. Xalq nə istəyir axı? Bu xalqın istəklərinin arasında, baxın, Sevinç xanım, polislər də buna diqqət eləməlidir. Dövlət hakimiyyəti də buna diqqət eləməlidir. Bizim tələblərimiz o qədər qanuni, o qədər konstitusion və konstruktivdir ki, düz, normal, adekvat adam bu tələblərə qarşı çıxa bilməz. Biri sərbəst toplaşamaq azadlığımızı verir. Konstitusiyada yazmısan bunu, yazmısan. Beynəlxalq öhdəlik kimi götürmüsən, götürmüsən. Bütün mədəni dünyada bu hüquq var, var. Mən etiraz eləmək istəyirəm, mədəni şəkildə necə etiraz eləyim bəs sənə? Bu hüququmuzu istəyirik. Yaxşı, bu hüququmuz olsa sonra nə istəyəcəyik? Görün, biz necə də bu ölkənin belə deyək, konstruktiv insanlarıyıq, seçki islahatı, demirik ki, tez olun, düşün oradan, 26 ildir, artıq nə seçki, siz buradan çıxın gedin, kim birinci çatır gedib oturacaq orada, yox, seçki islahatı, xalqın seçmə imkanları olmalıdır, seçki yolu hakimiyyət dəyişməlidir, pis mi tələbdir, kim çıxıb deyə bilər ki, seçki islahatı tələb eləmək, şəffaf, ədalətli, azad seçki tələb eləmək pis bir şeydir. Qarabağ azadlıq, kim durub bunu? Əksini sübut eləyəcək bizə ki, Qarabağa azadlıq tələb eləmək, ən azı həmin o işğal olunmuş ərazilərin məskunlaşdırılmasından ürəyi qubar bağlamış yüz minlərlə insan, milyonlarla insan, onlar məmnun olmayacaqlarmı ki, biz heç olmasa bu vətəndaşların səsini ucaldaq, yaxşı hökumətimizin səsi çıxmır, onların səsi icazə ilə çıxır. İcazə olmayanda onlar etiraz eləyə bilmirlər, danışa bilmirlər. Millətimizin səsi çıxsın heç olmasa, bizim bu tələbimizi irəli sürməkdən təbii nə ola bilər və polisi bu niyə qıcıqlandırmalıdır?
Şerrana ve hapsolunmuş insanlara azadlığın istendirilmesi, o şah pulu verilmesi. Ben size emin ediyorum ki 19'unda bizim üzerimize gönderilecek o polislerin xeyli hissesinin şahsen ailesinde o uşak puluna ihtiyaç var. Sizin de uşaqlarınız için istiyoruz biz bunu. Sizin de ailenizde olan həmin istənilən bir ailə özünüz üçün biz o tibbi sığortanı istəyirik. Biz bu azadlıqları və ədaliyyəti hər kəsə, hər kəsin ailəsinə və övladına üçün istəyirik. Buna qarşı necə çıxmaq olar? Mən əminəm ki, burada yalnız hansısa bir aqressiya olacaqsa, həmin o balaca qrup ki var, bütün ölkənin sərvətlərinə əl qoyub və özünün sonsuz, məhdudiyyətsiz iqtidarını qoruyub saxlamaq istəyir, ailə hakimiyyətini qoruyub saxlamaq istəyir. Yalnız o qrupdan gələn təşəbbüslər ola bilər. Amma artıq Azərbaycan hüquq mühafizə orqanları, Azərbaycan polisi də artıq başa düşməlidir. Dünyanın inkişafına tərs hərəkət eləmək imkanı yoxdur. Heç kimin imkanı yoxdur. Baxın, görün, necə böyük diktaturalar, avtoritar rejimlər tarixin demokratikləşmə təkərrərinin altında qalıblar. Bunu anlamaq lazımdır. Belə bir vəziyyətdə Azərbaycan polisi tarixdə səhv tərəfdə mövqe tutmamalıdır. Yaxşı, bugün hələ narahatsız ki, mən o mitingin qabağında olmasam başqasını işə götürərlər, o gəlib alar. Heç olmasa bunu mədəni elə, xalqını alçaltmadan elə, onun şərəf və layiqətinə toxunmadan elə və günün birində və çox rahat şəkildə artıq onsa heç bacarmayacaqsan bunu eləməyə, necə deyərlər, vicdanın da rahat olacaq, rəislərinə də deyəcəksən ki, bilirsiniz necədir, millət sel kimi gəlir, artıq bizim imkanımız yoxdur bunun qarşısına dayanmağa, elə gedib millətə qoşulmaqdan başqa çarə yoxdur. O gün də gəlib çıxacaq, indi nə zaman gəlib çıxacaq millətimiz qərar verəndə, amma o vaxta qədər də millətlə özünü heç kim qarşıdurma tərəfi kimi göstərməməlidir.